Bakıda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. KAMAZ markalı avtomobil ana və 2 az yaşlı övladını vurub. Uşaqlardan biri hadisə yerində keçinib. Hadisə Nizami rayonu Elşən Süleymanov küçəsində qeydə alınıb. Belə ki, yol keçmək istəyən 40 yaşlı yeganə Füzuli qızı Həşimovanı və onun övladları 3 yaşlı Nazlı Ramin qızı Həşimova və 4 aylıq Alina Ramin qızı Həşimovanı yük avtomobili vurub. Hər 3 yaralı təcili tibbi yardımın köməyi ilə xəstəxanaya aparılıb. Lakin 3 yaşlı Nazlı Həşimova həkimlərin müdaxiləsinə baxmayaraq xəstəxanaya çatdırılan zaman yolda dünyasını dəyişib. Həkimlərin müayinəsindən sonra yeganə Həşimovaya sağ inci sümüyünün sınığı, Alina Həşimovaya isə ayaqlarının əziyi diaqnozu qoyulub. Faktla bağlı Nizami rayon polis idarəsində araşdırma aparılır.